Bismillah ar-Rahman ar-Rahim. Elhamdülillahi və salatu və salam ala Rasulillah. Amma ba'd. Təmizlik məsələsi çox önəmlidir müsəlmanların həyatında. Hansı ki, təmizliyə fikir vermək, təmizliyə riayət etmək imandandır. Hər hansı bir mədəniyyətdə, kulturada görsəniz ki, qardaşlar, və yaxud da hər hansı bir dində nəsə bir özəllik var, nəsə bir xüsusiyyət var, bilin ki, onun ən kamil forması İslamdadır. Ona görə bu ümmət diş fırçası, bu millət, bu insanlar diş fırçasının nə olduğunu bilmədiyi vaxtı Muhammed sallallahu aleyhi ve sellem buyurur ki: "Lev la en eşqa ala ummeti le amartuhum bis siwak inde kulli salat." Əgər ümmətimə misvak işlətməyin çətin olmasından qorxmasaydım, hər namazda dişlərini misvakla təmizləməyi əmr edərdim. Başqa bir rivayətdə gəlir, hər dəst namaz alanda dişlərini misvakla təmizləməyi əmr eləyərdim. Bu nəyi göstərir, qardaşlar? Bu onu göstərir ki, insanlar təmizlik, dişi qorumaq, bir müsəlmanın həyatında dişin nə olduğunu bilmədikləri zaman bir insanın, İslam dini bir müsəlmanın təmizliyinə, dişinin qorunmasına insanları sövq edir, yönətir. Xüsusi ilə diş təmizliyi nə üçün önəmlidir İslam dinində? Fikir verin. Nə üçün? İlla diş təmizliyi önəmlidir. Çünki bu tibbdə də sübut olunub ki, insanların əksər hallarda virus götürməkləri, xəstəlik tapmaqların əsas səbəbi insanların ağzıdır. Bu birinci səbəb. Çünki insan yemək yiyəndə, dişinin dibində qalıntılar qalırsa və zamanında o qalıntılar təmizlənməzsə və taaffun deyirlər, taaffun, yəni o qida, o yediyin şey dişinin dibində ilənməyə başlayır. Və iləndiyi zaman mikroba viruslara çevrilir və sən onu udursan və bədəndə insan orqanizmasında müxtəlif xəstəliklərin törənməsinə səbəb olur. Bu birinci səbəb. İkinci səbəb nədir, qardaşlar? Müsəlman başqasına örnək olmalıdır. Müsəlman kiməsə əziyyət verməməlidir. Deməli, əgər sən diş təmizliyinlə məşğul olmasan, onda o zaman ağzından pis qoxu gələcəksə, qarşındakı insan əziyyət çəkəcək. Çünki bəzən adamlar var, səndən bir metrədən danışmır. Gəlir ağzının içinə girir danışır. Yaxınlaşır danışır. Bəzən sir danışır. Sən nə edəcəksən? Əgər bir adamın ağzından gözəl qoxu gəlməzsə, 2-3 dəqiqə sən ondan dözüb danışa bilməyəcəksən, əziyyət çəkəcəksən. Başqasına əziyyət vermə deyə İslam dini əmr edir. Həmçinin diş təmizliyinə görə. Üçüncü səbəb, qardaşlar, hətta insanın dişi çürüməsin deyə. Dişin dibində qalan, təmizlənməyi ehmal edən adamların dişinin dibində qalan yemək qırıntıları, dişin dibində viruslar çoxalarsa, o damağa da keçə bilir, damaqlarda görürsünüz ki, iltihab əmələ gəlir, qan axmalar, qan sızıltıları və onun səbəbi ilə də dişin kökündə çürümə meydana gəlir. Ona görə, qardaşlar, fikir verin, İslam dini adicə bir örnək gətirirəm, o da diş məsələsi nə qədər təmizliyə İslam dini üstünlük verir. Əgər müsəlmanlar sünnəni tətbiq eləsələr, İslam üzrə həyatlarını qurmağa, yaşamağa çalışsalar, siz baxarsınız ki, ən sağlam, ən gözəl, ən görkəmli yaşayanların içində müsəlmanlardır. Lakin dinimizdə bu gözəllik ola-ola bir çox insanlar bundan xəbəri yoxdur. Bir çox müsəlmanlar dində olan gözəlliyi öyrənib əməl etməyə həvəsləri yoxdur. Və bu da bir çox insanların, qardaşlar, İslamı əməl etmədikləri sürəcə İslamı pis göstərməyə
səbəb olurlar. Əgər başqa bir dində bugün üzü sabınla yumək, əli sabınla yumək, tərtəmiz olmaq, təmiz paltar geyinmək, bədənini, vücudunu təmiz saxlamaq, başqa insanlarda bu şey varsa, o bilmək lazımdır ki, İslamda bu şeyin əhəmiyyəti onların düşündüyündən daha çoxdur. İslam dinində təmizliyə böyük bir önəm var. Peyğəmbər s.ə.v. bir gün görür, bir kişinin saçı saqqalına qarışıb və tozdur. Muhammed s.ə.v. buyurur ki, ona deyin ki, və yaxud da Peyğəmbər s.ə.v. deyir ki, ona deyin ki, getsin, saçını, saqqalını darasın, özünü təmizləsin. Sonra Peyğəmbər s.ə.v. buyurur ki, sizdən kim saç və saqqal saxlayarsa, ona hörmət eləsin. Nə demək hörmət eləsin? Nə demək? Hörmət eləsin odur ki, təmiz saxlasın, darasın və s. kimi. Daha bu, o demək də deyil ki, insan təmizlik məsələsində hətta qadın xarakterinə, qadın səviyyəsinə gəlsin, çatsın. Yəni, axşama kimi güzgünün qabağında, cibində güzgü daraq gəzdirsin. Xeyr, sən sadəcə əmin ol ki, təmizdir, saçın yerindədir, daramışsan, gərdən baxan insanlar sənə pis baxmır, pis bəsdir bu. Peyğəmbər s.ə.v. buyur, kimin saçı saqqalı varsa ona ikram eləsin, ona hörmət eləsin. Təmizliyin əhəmiyyətinə görə qardaşlar. Paltarın təmiz olması, nəcasətdən təmiz olması namazın sağlamlığı üçün şərtdir. Heç bir dində bu şey yoxdur. Ona görə müsəlman ayaq yoluna, su yoluna çıxdığı zaman üstünə nəcasət qırıntısı düşməkdən qorunması vacibdir. Hətta qəbir azabının səbəbi insanın üstünə düşən qırıntılar olacaq. O dərəcədə İslam dini nəcasətdən və çirkinliklərdən çəkindirir. İslam dinində ona görə kişilərin şalvarları topuqdan yuxarı olmalıdır ki, nəcis olan yerlərdə getdikləri zaman paltarlarına və yaxud da şalvarlarına, geyimlərinə nəcasət yaxılmasın. Bu təmizlik, bu gözəllik, bu iffət başqa heç bir inancda olması, tapılması mümkün deyil, qardaşlar. Hər tərəfə baxsan, görürsün, təmizlik var. Mənim bir kişinin əyninə geyindiyi paltarı, qardaşlar, köhnə ola bilər model baxımından. Tutaq ki, 70-ci ilin paltarıdır. Onu geyinməkdə eyb var mı? Eyb var mı? Xeyr, yox, eyb yoxdur. Niyə eyb yoxdur? Çünki İslam modabaz din deyil. Yəni, modla paltar geyinən bir din deyil. İslam dinində paltar şəriətə uyğun olması şərtdir sadəcə. Və eyni zamanda paltar nəcis olması. Məsələ, mən geyindim bir paltarda, qardaşlar. Yamaqlar olsa, burada yamaq var, burada yamaq var, burada yamaq var. Bu yamaqlar olsa, müsəlman aləmində, İslam aləmində mən qınanıram mı? Mən qınanmıram. Nə üçün? Çünki İslam dini yamaqsız paltar geyinməyi şərt görməyib. İslam dini sən geyindiyin paltarın sadəcə nəcis və kirli olmamasını əmr eləyib. Dinimizin gözəlliyini öyrənək, dinimizin təmizliyini bilək. İnsanın vücudunun təmizliyi, insanın özünün təmizliyi və insan həmçinin ailəsini təmizliklə tərbiyə eləməsi çox önəmlidir. Çünki bu məsələ sadəcə mədəniyyət, kultura məsələsi deyil. Bu din məsələsidir, əqidə məsələsidir, inanc məsələsidir, qardaşlar. Təmizlik məsələsi, inanc məsələsidir. Allah Azə və Cəllə bizləri pak qullarından etsin. Amin. Təmizliyə üstünlük verən və təmiz və pak olan insanlardan etsin. Amin. Allah Azə və Cəllə bu mübarək Ramazan ayında tutduğumuz orucumuzu, oruclarımızı, qıldığımız namazları qəbul eləsin. Amin. Bildiklərimizi əməl etməyi, bilmədiklərimizi öyrənməyi nəsib eləsin. Amin. Sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Amin. Bilərəkdən, bilməyəkdən etdiyimiz günahları bağışlasın. Amin. Sallallahu aleyhi və səlləm, mübarək alə nəbiyyə Muhammed və alə əlihi və sahbihi əcməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.